İranda 13-cü prezident seçkiləri keçirilir. Seçkilərdə prezidentlik uğrunda 4 namizəd İranın Məsləhət Şurasının katibi Məhsusun Rızayi, məhkəmə sisteminin sədri İbrahim Rəisi, parlamentin sədr müavini Əmir Hüseyn Qazizadə Haşimi və İranın Mərkəzi Bankının sabiq baş direktoru Əbdulnasir Hemmət rəqabət aparır. Əsas rəqibləri isə onlardan ikisi, mühafizəkar İbrahim Rəisi və islahatçı Əbdulnasir Hemmətdir. Son günlərə qədər mühafizəkar namizədin şansı daha yüksək qiymətləndirilsə də, hazırda Həmmətin mövqeyi güclənməkdədir. İlkin proqnozlarda daha çox konservativlərin cəryanını güclü görürdülər. Halbuki son günlərdə reformistlər daha fəal iştirak edirlər və reformistlərin ortaya gəlməsi ilə gəlməsi nəticəsində əhalinin iştirakı artdı. Ahazın iştirakinin artması fonunda gözlənir ki, Abdulla Nazar həmməti də güclənsin. İsılat deyə bilmərəm ki, hansı qalib gələcək. Amma bu iki nəfərin arasında çox gərgin mübarizə gedir. Ümumilikdə proseslər göstərir ki, seçkilərdə iştirakçı sayı 50% keçəcək. Qeydədəki ötən günə qədər islahatçıların tərəfdarlarının əksəriyyəti seçkini boykot etmək qərarına gəlmişdi. Boykot söhbəti əslində dünən nə qədər kəsən günə qədər var idi və ciddi bir məsələ idi. Yəni iki fikirlik ayrılıq yaranmışdı insanların arasında və elə islahçıların arasında. Eee iştirak edəlimmi yoxsa yox? Bu məsələ son qeyd Seyid Məhəmməd xətəm. Seyid Məhəmməd xətəm tanışdıq keçmiş İran prezidenti və islahçıların arasında çox ciddi bir çəki yəmlikdi çağrışmasından sonra oyun dəyişdi. Və fəaliyyət, seçki fəaliyyəti artdı. İnsanların ictiraki hiss dolğunluğu çox belə, yenə yəni bu ingislərlər üçün şey təncibidir deyirlər, çox ciddi dərəcədə, hiss olan dərəcədə oyun dəyişdi və başladılar fəaliyyət eləməyə, iştirak eləməyə və bu gün də nəticələr görünür. Bu səbəbdəndir ki, gözlərin proqnozlara əks olaraq Seçkide iştirak edən insanların sayı artımdadır. Prezident seçkilərinin gecə saat 0:00-dək .00 davam etməsi nəzərdə tutulub və lazım gəllərsə səsvermə müddəti gecə 2-yədək uzadıla bilər.